şey yapmadım oğlum. Sana faktör Vasif 700 manat kur gelmişti. Kara İlhan Aslanoğlu yememişti, kuru sana vermemişti. Harbiden lan o. Ay sabo. Şimdi bugünkü kimi İlhan Aslanoğlu koruz koruz darışı. Oldu Vasif, kadar veren çok sağ ol kardeş. Minnettarım sana, çok sağ ol. Ali Bey. Ali Bey, üzülür istedim. Ayıp olmaz. Ay ne bileyim, ortalıkları kırıldığımda çıkanlar. Bak, bana subutu koy. Niye benim babama? Ses yazımı koy. Kameramı koy. Subut, hep subut. Başa düştümü, hop bana düşmeyle dövün. Şimdi görsünler İlham Aslanoğlu kimdi. Zerat çekenler pullu neter yeri İlham Aslanoğlu. Defansif de öyle yani ben. Çok böyle vasifler pullu yeri bu. Yavaş yavaş çıkacağım Hamzat. Teresmeyin inşallah. Salam. Ay Vasif, buna terbiyesiz değilsiniz siz bile. İlham Aslanoğlu harda yiyip sen 700 manatı o. Siz bu terbiyesiz hareketlerine utanıp ölüp yere girmişsiniz siz. Hıcılar seçilsiniz yoksa yok. Allah'tan korkmuşsunuz siz. Vasif, sen bu eylediğin bu terbiyesine göre bu dünyada olmazsa da oğlum, o dünyada Allah'ın bir tadı cevap vereceksen. Ayıp olsun sana. Çok ayıp olsun. Pulu senin anana biz neze vermişik. Hamısı videoda çekilipti. Bilirsen de onlar hamısı. Çok ayıp olsun sana. Bak Koşkar Bey, anasıdır. Bak anasıdır. Bak bu da oğludur, adı Ali'dir, Ali. Bak bu Vasif Bey'in özüdür. Bak bu da yoldaşıdır. Ana o pulu götürsay. O götürsay. Aha, götürüyor. Neçə dənə idi? 5. Ha, 5 dənə 100 dollar. 500 dollar. Ha, indi bax o pulu sizə yardım kimi göndəriblər. Bir sözün var mı bu yardım eləyənlərə? Allah başlarına çəksin. Allah can sağlığı versin. Sizdən də verir. Hə, Allah razı olsun. Hər kəs göndərirsə Allah rüzgularını versin. Amin, amin. Oldu. Vasif. Sağ olun. Allah sizin əlinizdə dursun. Allah sizlərə can sağlığı versin. Oldu. Belə Azərbaycan oğullarını Allah sağlasın. Oldu, sağ olun. Sağ olun. Kızım sen ne diyebilirsin? Allah razı olsun, çok sağ olun. Sağ olun, siz sağ olun, siz sağ olun. Allah razı olsun. Oldu Koşkar Bey. Bu kadar, sağ olun. İnşallah alaqa saxlayarak, sağ olun. Qurban müəllim, salam. Ətərsiz. Qurban müəllim, mənim Vasif. Qurban müəllim, o günkü söz söhbətə görə burası başım biraz qarışıq idi. Ona görə mənə dünən gəldi çatıb. Mən yani, səhv mənim səhvim olub. Yani mən üzr istəyirəm da hamıdan. Yani onun ailəsindən də, özündən də, sizdən də üzr istəyirəm. Qurban müəllim. Yani, hər şeyi bağışlayın mənim xəstəliyimə də, yəni mən vəziyyətimə, günümə, halıma. Mən yəni uşaqlıq edib səhv eləmişəm. Öz başımdan yekət ki, yəni Ruslana o söz demişəm ki, yəni Ruslan nədir? O başım o söz demişəm ki, bəlkə də ola bilər ki, mənim pulum, mənim də pulumu yeyiblər. Yəni hamınıza bu tərtər işinin açılmasının bir nömrəli səbəbkarı sizlər olmuşsunuz. Yəni mən uşaqlıq eləmişəm. Yəni mən savadsızlığım olub, yani çox bir səhvə yol vermişəm də, hələ də indiyənə kimi mən kəndin arasını çıxamıram da, yani bir səhv də eləmişəm Qurban müəllim. Mənim yani nəyə də bağışlamasanız, yani bir səhv də eləmişəm, bir qələtmişəm başımdan yekən. Yani bağışlayın məni geçsin də, yani mənim Qurban müəllim, sizə qurban olum. Yani mənim xəstəliyim, mənim asazlığıma bağışlayın. Yani deyirəm də, yani mən səhvimi başa düşürəm Allah haqqı. Yani bağışlı insan Allah. Ben yani ne bilmeyiz. Demeye söz tapa bilmirəm. İlhan Aslanoğlu döndü. Qorbaza pul verir. 1300, 1500 man. Demişiniz sana pul vereceğim çatırlar. He? Demişiniz. İndi ne hoppanı düşürsen ne sen? He? Ne hoppanı düşürsen? Qorbaza pardınız. Evinizdə çəkdiniz videosunu. Dedim filan kəsin, filan kəsin. Hakkında danıştığına 1500 pul vereceğim. Bu da yalandı. Ay Qormaz'ın mesajlıkları var hemen de. Pah yemişem diye dedemin anamın ağzında. Ben o sözü demişem. Anlanmışam. Assalamu aleykum. Her vaxtınız xeyir olsun inşallah. Allah yar ve yardımcınız olsun inşallah. Bağışlayın üzürü səhvlərdən efirlərə çıxa bilmirəm. Səhətimlə bağlı malcələr götürürəm. Ürəyimdir,
stresdir, əsəbdir. Onlarla bağlı bir iki macələr götürürəm. Ona görə haradasa bir aydır mən efirə çıxmıram. Və bir günlərim mən bir videonu rastlaşdım. Orada Ruslan Məmmədov qısa bir videodur. Mənə adımı hallandırır, mənə deyir ki, bəs güya İlham müəllim məni çağırır, zəng eləyir ki, gəl çağırtdırır ki, ala bu 1000-1500-ü kimlərin səleyhinə danış, kimlərsə gəl çəkiş yaparaq, şərat, şantaj ilə. Yəni bu, necə deyim, bunlar hamısı yalandır. Niyə yalandır? Çünki mən bəlkə də bir 5 ayda, 6 ayda mən Ruslanı görmürəm. Mən Ruslanla əlaqam var. Axırın səfər hərbi prokurorun qabağında 28-də gördüyümdür. Yəni ondan sonra mən Ruslanı nə WhatsApp-da danışmamışam, nə telefonda danışmamışam, nə üzə gəlməmişik. Bu orada çıxır, deyir ki, ay pul söhbəti dedi, ay nə bilim özünə valideynə söydürübdü. Yəni bunlar bir növ yalandır. Niyə yalandır? Çünki mən Ruslanla mənim heç bir əlaqəm olmayıbdır. Yəni hərbi prokurorun qabağından aralaşandan sonra mənimlə əlaqəm olmayıbdır. O 1300-1500 söhbəti də bilmirəm indi kim çıxardıbdı, kim deyibdi. O mənə qarşı, İlham müəllimə qarşı atılan bir şərdir, böhtandır. Yəni olunmuyub belə bir şey. Yəni o boyda summa 1000-1500 belə pullar təhlib olunmuyubdur. Ki gəl çəkiş yaparaq, gəl bunu denən. Yəni məni güya örgədirlər ki, sən bunu denən, ala bu 1300-1500-ü qoy cibinə get. Olmuyor böyle bir şey. Ne Qurban müəllim təhlib eləmiyibdi, ne İlham müəllim təhlib eləmiyibdi, ne heç kim. Bu kadar sözüm. Hakimiyyət məni işgəncə ilə seçim qarşısında qoyub. Kimi seçməliydi? Məni qadın ailə üzümlə təhdid edir ki, həbs edəcəyik. Kimi deyirsəniz, qurban verərəm. Kimi deyirsəniz, qurban verərəm. Kimi deyirsəniz, qurban verərəm.